TMB Beynəlxalq Musiqi Telekanalı və Azad Azərbaycan Televiziya Şirkəti təqdim edir. Hazırda yarışma təşkilatçılarının və Azad Azərbaycan Televiziyasının iştirakçılar üçün yaratdığı, ayırdığı məkandayıq. Bax, bu məkanda bizim iştirakçılar finala qədər həm yaşayacaqlar, həm final üçün bütün hazırlıqları bax burada həyata keçirəcəklər. İşlər, məşqlər, istər musiqilər, istər ifalar, hər biri bax bu məkanda bizim iştirakçılarımız tərəfindən həyata keçiriləcək. Odur ki, bizim iştirakçılarımız ilk dəfə olaraq bu məkana hal-hazırda daxil olacaqlar. Yerləşəcəklər daha sonra düz finala qədər, final gününə qədər, möhtəşəm həmin günə qədər. Bütün hazırlıqlar hər biri bax bu məkanda olacaq. Nəhayət o gün gəlib çatdı. Münsiflər tərəfindən Türkvision milli seçim turlarının bir neçə mərhələsi zamanı seçilən 10 ən layiqli iştirakçı, yəni Türkiyədə Azərbaycanı təmsil edə biləcək 10 potensial təmsilçi mehriban kollektiv şəklində yığışıb köçdülər şəhər kənarında yerləşən 3 mərtəbəli evə. Onlar hamıdan və hər şeydən uzaqlaşdırıldı. Ev, iş, dostlar, bunlar hamısı qaldı uzaqda, indi qarşıda bir məqsəd var. Hazırlaşıb finalda münsif kürsüsündə əyləşən insanların ürəklərini fəth etmək. Hələlik isə şoumuzun iştirakçıları evi mərtəbə-mərtəbə gəzib özləri üçün otaq seçirlər. Elə bu andan başlayaraq onlar bir-biri ilə tanış olmağa başladılar. Beləliklə, TMB Beynəlxalq Musiqi Telekanalının Eskişəhər 2013 Türk Dünyasının Mədəniyyət Paytaxtı, Türksoy Təşkilatı, Eskişəhər Anadolu Universitetinin Təşkilatı dəstəyi ilə Türkvision mahnı yarışmasının final konsertinin hazırlıq mərhələsindəyik. Bir neçə müddət bundan öncə ATV kanalının efirində Eurovision ulduzlarının iştirakı ilə video çarx yayımlandı. Həmin çarxda özünü sınamaq istəyən ölkəmizin bütün istedadları ATV kanalında keçiriləcək Türkvision mahnı yarışmasının milli seçim turlarına dəvət olundu. İlk mərhələ 2 gün davam etdi. Seçim turlarına gələnlərin içində həm peşəkar, həm də qeyri-peşəkar ifaçılar var idi. ATV klub bu ərəfədə həmin musiqiçilərin kiçik sığınacağına və musiqi studiyasına çevrildi. Kiçik səhnəmiz isə kastinqə gələnləri bir-birinin ardınca sınağa çəkirdi. Səs imkanlarından əlavə ifa tərzi, səhnə mədəniyyəti, görünüş əsas şərtlərdən biriləridir. Bu günlər ərzində peşəkar münsiflər heyəti tərəfindən kastinqə qatılan yüzlərlə insanların içindən 50 nəfər seçildi və növbəti mərhələyə dəvət olundu. Həmin gün gəlib çatdı. İndi seçim etməyə yenilənmiş münsiflər heyətinin çiyninə düşür. Məqsəd 50 nəfərin içindən ən istedadlı 20 nəfəri seçib növbəti tura yola salmaq idi. Amma bu məqamda münsiflər bir qədər çətinlik çəkdi, çünki onların seçib bəyəndiyi ifaçıların sayı 20-ni keçirdi və beləcə münsiflər kastinqin qaydalarını bir qədər pozub 20 yox 25 nəfərə şans verdi ki, onlar sonuncu turda öz mübarizələrini davam etdirsinlər. Sonuncu tur isə həlledici olduğu üçün çox gərgin. Eyni zamanda şən və xoş əhvalda keçdi. Məhz bu mərhələdə Türkvision mahnı yarışmasında Azərbaycanı təmsil edə biləcəyi 10 finalçı müəyyən olunmalı idi. Pillə-pillə sonuncu mərhələyə gəlib çatan 25 iştirakçının hərəsi bir cür istedad idi. Ona görə də seçim edərkən çox diqqətli olmaq lazım idi. Beləliklə, münsiflər öz aralarında səs vermə üsulu ilə bütün parametrləri nəzərə alıb finalistləri müəyyən etdi. Eləcə 10 bəxtəvərin adı nəhayət səsləndi. Baxmayaraq ki, bizim iştirakçılar bax bu evə, bu məkana yenicə daxil olublar. Elə gələn kimi yaradıcı Abuhab öz sözünü göstərdi, özünü hiss elətdirdi. Hazırlıqlar, məşqlər, ifalar elə burada da davam edir. Məqsəd final gününə ən yüksək səviyyədə hazırlaşmaq.
Beləliklə, finalçılarımız bütövlüklə iş prosesinə qatıldılar. Tezliklə studiyalarda fasiləsiz ifa və rəqs məşqləri, yuxusuz gecələr başlayacaq. İndi onlar üçün hər şey şokolad kimi şirin görünür, amma onlar heç ağlına belə gətirmirlər ki, qarşıda onları nələr gözləyir. Birazdan onların balışlarla zarafat yana savaşları qalibiyyət yolunda ölüm ya qalım döyüşünə çevriləcək. Nə deyirsiz, başlayaq? Hörmətli tamaşaçılar, bizim uşaqlar hal-hazırda məşq eləyir. Mən də çalışıram onların içində nəyisə çatdırım. Və məşqlər çox gözəl gedir, mən də gedirəm. Ürəyimlə bəslədim, ruhla danışanda. Artıq səhər açılıb, dünən gec vaxtlara qədər məşqlərimiz davam edib, amma bu gün də məşqlərə tələsməliyik, ona görə gəlin gedək mənlə bir uşaqlar aydaq. Fərid, oyan, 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 gəl, gəl, gəl. Dur, gedməliyik məşqə, dur. Rauf, məşqə gecikirik, dur. Rauf, ay Rauf. Yaxşı da, yaxşı. Məşqə gecikirik. Yaxşı da, bombasın sonra. Uşaqlar heç bir oyanmırlar. Deyəsən, çox yorulublar axşam. Neyni? Kamran. Ha, Kamran. Kamran. Oyan, brat, saat 9-dur, hamı durur. Oy. Doğuşan, oyanmısan? Dur. Adil. Gəl. Dur, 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 dur. Uşaqlar belə oyanmadı. Onda hansısa başqa yolu olur, oyatmaq lazımdır. Məsəl üçün. Düşündürdü sən bir az, bu da ki səzəyinə baxsan. Deyəsən, Adil oyanmadı. Gələyə baxan. Bu da onların yeni evdə ilk səhəri. İlk dəfə gec oyanmaqlarına layihənin yaradıcı heyəti göz yumdu. Buna axı ciddi səbəb var idi. Dünən otaq seçimindən sonra onlar səhərə qədər evin bir güşəsində toplaşıb, gitara səsləri altında öz ifalarını əsirgəmədilər. Artıq isə Gestapo rejimini aktivləşdirmək vaxtıdır. Ümumiyyətlə, mən gözləyirdim ki, nə vaxtsa formatıma uyğun bir veriliş olsun və həmin yarışmada iştirak edeyim və Türk Vision belə bir yarışmadır ki, mənim formatıma uyğun bir yarışmadır. Fikirləşdim ki, nəsə göstərə bilərəm bu yarışmada. Məsləhət gördülər ki, belə müsabiqə var və dedilər ki, maraqlı olmalıdır. Bundan qabaq mən bir neçə müsabiqədə olmuşdum. Alınanı da olmuşdu, alınmayanda. Fikirləşdim ki, sınayım. Özümü yeni janra sınamaq istədim. Çünki əvvəl heç vaxt türk dilində oxumamışam. Hamı bilir ki, mən Moskvadan yeni köçmüşəm və indi doğma dilimi öyrənməklə məşğulam. Ona görə belə bir konkursda iştirak etmək mənim üçün çox önəmlidir. Əlbəttə ki, inanırdım özümə, çünki özümü fərqli bir iştirak kimi görürəm. Fərqliliyim ən azından mən başqa bir musiqi növündən, yəni rapdən tamam ayrı bir musiqi növünə keçmişəm, R&B-yə, yəni ifaya. Bəziləri üçün imkansız ola bilərdi.
Mən isə bunu elədim. Birinci turdan, ikinci turdan, üçüncü turdan keçdim. Yəni, mənim üçün bu o qədər də təəccüblü olmadı ki, mən keçdim. Həm sevindim, həm üzüldüm. Nəyə görə? Çünki mən onsuz da onluqda olmalıydım. Belə də olsa onluqda olmağıma çox sevindim. Finalçılarımız şəhərdən kənar yaşadıqları üçün hər gün yollar fəth etməli olurlar. Bu konsertə hazırlaşmağa heç də mane olmur. İddialı finalistlərimizə heç bir şey mane ola bilməz. İş prosesi hər an hiss olunur, hətta yolda. Amma bəziləri üçün bu yollar sadəcə özünə qapanıb baş verənlər haqqında düşünmək imkanıdır. Eurovision Milli Seçim Turlarının müsiflər heyətinin artıq keçmiş üzvləri, 3 Eurovision ulduzlarımız indi layihəmizə yeni rolda qatılır. Onlar 10 finalçımıza müəllimlik edəcək. Yəni, layihə boyu Eurovision mahnı yarışmasında aldığı böyük təcrübə ilə finalçılarımızla bölüşəcək. Belə ki, finalçılarımız 3 qrupa bölündü. 4 finalçı Samir Cavazadənin, 2 finalçı Eldar Qasımovun, 4 finalçı Fərid Məmmədovun himayəsi altında layihənin sonuna qədər hazırlıq mərhələsini keçəcək. Dur gəl yanıma, qalx qalx ayağa. Gözümə inanırım, haydi zıpla. Bu da səs yazma studiyasında bir gün. Baxmayaraq ki, bəziləri özlərinə məşhur mahnılar seçib, bütün mahnılar yenidən xüsusi olaraq onların səsinə, obrazına uyğun yeni aranjmanda hazırlandı. Hətta bəzi mahnılara yeni sözlər yazıldı. İndi onlar alışdıqları mahnıların yeni versiyasını yaxşı qavrayıb öyrənməlidirlər. Təbii ki, onların müəllimləri biganə qalmayıb, bu heç də asan olmayan işdə onlara yardımcı oldular. Yox, mən səs rejissoru deyiləm. Mən hal-hazırda bizim iştirakçıların öz musiqilərini hazırladığı bir məkandayım. Səs yazma studiyasındayım. Məhz burada bizim iştirakçılar öz müəllimləri ilə bir yerdə, bizim səs rejissorumuzla bir yerdə ifa edəcəkləri musiqiləri hazırlayırlar. Onların aranjmanları, sözləri və hər bir şey final günü üçün məhz burada hazırlanır. Saatlarla onlar burada həmin gün üçün ifa edəcəklər musiqini, mahnını yüksək səviyyədə ifa etmək üçün hazırlaşırlar. Və odur ki, biz bugün sizə məhz burada onların necə ifa etdiklərini təqdim eləyəcəyik. Səs rejissorumuz isə həmin prosesdə kimdən narazıdır, kimdən razıdır, kimin hansı mənfi və ya müsbət cəhəti var. İstər ifasında, istər digər tərəflərdə hamısını sizə mütləq və mütləq çatdıracaq. Odur ki, bizi izləyin və bizə mütləq və mütləq baxın. Eşqimi sənə hədiyə göndərdim küləklərin çinində. Ən problemli iştirakçılardan biri Nur Əlidir. Niyə? Aranjmanlar yığılmamışdan qabaq Nur Əli biraz şübhə ilə yanaşırdı ki... Nəyə? Kimə? Belə deyək, mənim işimə. Belə deyək, mənim işimə. Bəs mən inanmıram ki, mahnılar drive olacaq. Axırda razı saldıq, Nur Əlini razı saldıq, amma o axırda baş verir. Öz istədiyim qaldı, Nur Əli bəyəndi, özü çox bəyəndi. Mən deyərdim, daha çox gözləri bəyəndi əsas, o şişdi gözləri. Hətta Nur Əlinin gözləri şişdi, buna biz də baxarıq. Açıldı yas, həmən sənsiz.
bəzəndi bax çəmən sənsiz. Fəridə, Fərid haqqında sual vermək istəyirəm. Buyurun. Necə idi işləmək? Fərid mənim ən sevimli iştirakçılarımdan biridir. Fəridin iş prosesi mənim xoşuma gəlir. Niyə? Məsələn, Fəridin aranjmanında Fərid mənim yanımda iştirak edirdi və çox tələbkardır. Mən ona tələbkar deyərdim. Yani Fəridin heç bir problem yoxdur? Yox, heç bir oxumağı əladır, aranjman əladır, musiqi əladır. Onun səndən razılığı haqqında heç bir şey qətiyyən soruşmuram. Çünki bilirəm ki, razıdır. Əsas da sən də ondan razısan. Bəli, bəli. Razıdır. Молодец. Молодец, да, супер. Да. Так будет. Да. Вали, Лала ханым ikinci iştirakçıdır ki, birinci Nur Əlidir. İkinci Lala xanımdır ki, biraz narazı idi. Ham razı ola bilməz, amma. Axırıncı günlərdə Lala xanım zapisə gəldi. Mən Lala xanımın oxumağını eşitdim və onun türk dilində Beyoncé'nin mahnısını oxumağını eşitdim. Çox dəhşət bəyəndim. Amma Lala xanımı da razı saldım aranjmanda. Nədən narazıçılığı var idi? Aranjmanda bir-iki qarmoniyalar var idi ki, Lala xanım onları tələb eləyirdi. Aha. Yansın oldu olacaq, günahlar kavrulsun, aləvilə yaşandı bitti, saygısızca aldatmanı. Çox zəhmət olmadı. Mahnını nə günə qoydun? Yaxşı ki, deyirəm, müğənni olmamsan sən. Yaxşı. Müğənni sən, gəl oxu. Görürsən də Fərid, məni içərdən necə yolladı ki, mən yaxşı oxuyuram, deyir. Utan ki çıxsın o masumiyyətin, gülü daldan koparma, inan. Kaçırdık gələn o pəmbə günləri, çocuk olmaq cəsarət. Bana. Fərid, mən yaxşı oxuyurdum, Rauf. Düzünü deyim, yoxsa... Olanı de. Rauf yaxşı oxuyurdu, amma belədir ki, sən də yaxşı oxuyursan. Amma düzünü desək, bütün iştirakçıların mahnılarını, minuslarını, aranjmanlarını yığan sənsən. Raufunkin də həmçinin, Rauf da rock oxuyur, özdə kifayət qədər köhnə mahnını yeni tərzdə aranjman elədin. Necə idi Raufla işləmək? Mən deyərdim, Rauf ən rahat iştirakçılardan biridir. Yəni ki, kaprizmdir əslində. Zapislər də çox asan keçib. Xoşuna gəldi, razı saldım. Mən deyərdim, hər şey yaxşı keçdi. Hatırlatıyor seni hər anında kalbim, kalbim acıyor sensiz. Fərid dedi ki, mənim Adil haqqında ürəyim doludur. Buyur. Deməli, Adil bizim bütün iştirakçılardan fərqli. Fərqliliyi ondadır ki, onun yeni mahnısı var. Onun mahnısı yenidən yazılıb. Bəstəkardır özüdür. Fərqliliyi buradadır. Və düzdür, Adildə bir çox problemlər oldu ki, oxunuşda, sözlərdə taktara girməmək. Sən istədiyini yap, önə keçə bilmək için ruhdan düşmə. Aysel, rock oxuyan xanım iştirakçımız. Deməli, birinci başlayaq. Aysel ən ağır rock oxuyan iştirakçılarımızdan biridir. Aranjovkanı edəndə Aysel qeyd etdi ki, mən istəyirəm mənim aranjovkamda massa olsun, ağırlıq olsun. Deməli, bəzi iştirakçılardan fərqli onun oxumağında sözlər dəyişdikdən sonra problem elə də olmadı. O səndən ən çox nədən narazı idi, sən ondan ən çox nədən narazı idi? O məndən hər şeydən razı idi, mən ondan sözlərin tələffüzünə görə razı deyildim. Belə. Oxu da yeni sözləri oxu. Stage, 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 stage
Qızğın məşqlər davam edir. İstər burada, istər digər studiyalarda bizim iştirakçılarımız öz məşqlərini, öz səs yazmalarını davam elətdirirlər. Hal-hazırda da növbəti iştirakçımızın məşqi burada gedir. Biz isə gedirik evə. Görək, səslərini yazıb bitirən iştirakçılarımız orada nə işlə məşğuldurlar. Hətta evdə belə məşqlərdən onların başı açılmır. Samir Cavadzadə, xoreograf Emin ilə birgə rəqslərin quruluşu haqqında müzakirələr aparır. Vaxt isə daralır. Biz hal-hazırda bizim iştirakçıların, müəllimlərin, ümumiyyətlə bütün yaradıcı heyətin bir yerdə toplaşdığı və bütün proseslərin baş verdiyi məkanda həmin bax bu evdəyik. Bax burada gördüyünüz kimi hal-hazırda mənim arxamda iştirakçılardan Şəhriyardan müsahibə alınır. Şəhriyar və digər iştirakçılar da bir-birləri haqqında müsahibələr verir, fikirlərini bildirir. Maraqlı faktların üstünə açırlar. Kimin kimdən xoşu gəlmir, kimin kimdən xoşu gəlir və s. və ilaxır bunların hamısını mütləq və mütləq biləcəksiniz. Məsələn, bax bu qapı arxasında bir qrup bizim iştirakçılar ifalarını göstərir, məşq eləyirlər və ümumiyyətlə bu otaq musiqi dolu otaqdır. Hal-hazırda gördüyünüz kimi bizim Samir də buradadır, bizim müəllimlərimizdən, uşaqların müəllimlərindən biri. Elə onun yanında uşaqlar oxuyur. Gecənin gec saatlar olmağına baxmayaraq bir də vurğulayım, uşaqlarımız oxuyur və məşq eləyir, ümumiyyətlə yaradıcı abuhava davam eləyir. Hal-hazırda elə eyni anda bizdən bir mərtəbə yuxarıda Eldar xanım iştirakçılardan biri ilə də öz mahnısı üzərində məşqlərini davam etdirir. Gecənin gec saatlarına baxmayaraq məşqlər davam eləyir, ifalar davam eləyir. Hər bir şey həmin bax bu final gecəsinin, möhtəşəm final gecəsinin daha gözəl, daha yüksək səviyyədə ərsəyə gəlməsi üçündür. Və digər anları da, digər məqamları da biz sizə mütləq və mütləq göstərəcəyik. Bizi izləyin. Rahatlıq üçün finalçıların birgə yaşadığı evin ikinci mərtəbəsində mini səs yazma studiyası yaradıldı. Burada gecə-gündüz onlar bir yerdə tək-tək və ya müəllimləri ilə birgə məşq edirlər. Saatlarla onların infaları bitmir. Nə qədər çox məşq edirlərsə, səslərini yazıb dinləyirlərsə, bir o qədər də çox öz mahnılarını öyrəşib, səhvlərini düzəldib, mükəmməl ifa edərlər. Biz hal-hazırda Azad Azərbaycan televiziyasında yayımlanan Bıx Şovdayıq. Arxada canlı efir gedir, aparıcılar, qonaqlar və s. və ilaxır və mənim burada olmağımın da bir səbəbi var. Çünki hal-hazırda bu verilişdə Türk Vision musiqi yarışmasının iştirakçılarının, finalçılarının bir qismi də qonaqdır. Onlar orada əyləşiblər bir neçə andan sonra səhniyə də çıxacaq, mahnı da oxuyacaqlar. Biraz ulduzlu həyatında yaşayırlar bu verilişdə, ATV-də həmçinin və final öncəsi ifaları ilə, fikirləri ilə, sözləri ilə bölüşəcəklər. Bütün bunlar hamısı Türk Vision-ı axıra qədər izləsəz, görüb, eşidib baxa biləcəksiniz. Biz davam edirik və bu davamda bizim iştirakçılarımız, bir daha vurğulayım, hal-hazırda Bıx Şovdadır. Bəzən hər şey planlaşdırılmış kimi alınmır. Xoşa gəlməz məqamlardan heç kimsə ortalanmayıb. Big Show-ya dəvət olunan iştirakçılarımız verilişin gedişindən heç də razı qalmadılar. Onlar şounun əsas qonaqları olmadığını görəndə bir-birinin ardınca şounu tərk etdilər. Amma bizim finalçılarımız uğursuzluqla barışıb uzanlardan deyirlər. Şəhriyar Əbilov və Cavid Gülün şousunda baş verən anlaşılmazlıq iştirakçıları qəzəbləndirdi. Əsasən də Şəhriyar Ramazanova. Bu narazıçılıq sonda nə nəticə verəcək, görəcəyik. Razı, nəsə də, nəsə də.
Görün kimler biz yanımızda oturmuştu. Kim oturmuştu bizim yanımızda? Kimler bizle beraber oturmuştu orada? Kim oturmuştu? Tanrıcı Rusya. Rusya'dan kameraya. Kamera nereden geldi bir defa? Yok bir defa kulağız. Kamera nereden geldi bir defa? Hansı başın arkasından bizi gösterecek? Ona biz razılaşma oturmalıyız yerimizde. Məşəra demişdi, dedim söz verirsin, mən oxuyacağım. Dedi, ha, yaxşı olma, işin olmalı. Orada da işini görmədim. İzləyənlər var, Allah baxanlar var, ya. Aşağı bilə bizə deyək. 8 nəfər oturursa, 2-2. Mən Allah haqqı səni başa düşəmdim, buranın qısa elə danışsan ki, yox. Böyük səhnənin qalibi çıxır orada ayaq üstü gəl, hamımızı qoydum buraya. Sən böyük səhnənin qalibisin. Qalib insan çıxa belə deyən cəmatın qabağında, ondan sonra hə, buyurun, gedə bilərsiniz. Bəli, hörmətsizlik olar. Özümə varmam çox konsert demişəm, məsələn ki, belə baxanda, xaricdə olsun, hər yerdə olsun. Məsələn ki, özümə hörmət edir, gəlmək orada ayaqda durğuza bilməzdi. Ola kimsə otursun orada, hansısa bir mənim sevmədiyim bir insan otursun orada. Otururlar, kameranız onları çəkir gedir, hansı onları çəkir gedir. Biz nə yorda? Daha biz onları güldan olaraq qoyarız da biz orada. Biz söz verdik ki, Fərdin komandası çıxacaq, Samir, orada oturacaq, ifa edəcək. Mən oxumayım, bu uşaq oxusun, Ağa Mehdi oxusun. Onda yer yoxdur, onda şəhriyarı deyək ki, ikinci də divanı gətirsinlər, qoysunlar ora ki, bütün... Yox, bu iş şəhərdən qurmaq lazımdır. Çünki durmaq istəməyən qonağı nə cür, biz oradan durğuzaq, özümüz oturaq. Necə ki, ora çıxmaq istəməyən qonağı ora çıxartdılar, ərəcə durmaq istəyən qonağı cəhənnəm edə bilərdilər. Mən də çağırmışlar, demək ki, gedmədim ona. Gələ, belə yaxşı eləmişim, gedməmişim. Nəyə var? Dedim, çıxar, çıxmadı. Yəni ki, insanlar baxırlar, mənə bir növ ki, mən çıxmadı, 5 dəqiqə yəni ki. Hər işlə iştirak edirəm, 34 mən olmadı. Hər vaxt var, məqlədi. Mən əsəmdən danışa bilmədim. Mən bir cəhəm, sənə otub qoyduğumda, nə gəl qoyduğum, mən əslini çıxıb edək istəyirəm, sənə xəfirə qalmadım. Biz verilişə getdik Big Show-ya. Biz Azərbaycan təmsil edəcəyik. Türk Vision yarışmasıdır. Və biz finaldayıq. Bizə istənilən hörmət olunmadığı üçün biz çox təəssüfləndik. Sadəcə olaraq ayaq üstə biz qarşılandıq, amma biz onlardan başqa bir şey gözləyirdik. Amma bu hələ son deyil idi. Onların əsl qəzəbi Samir Cavadzadənin komandası gün keçir verilişində qonaq qismində çıxış edərkən üzə çıxdı. Öncədən bu hiss olunmadı. Hamı canlı yayımda rəqib dostlarını izləmək üçün mehribancasına qonaq otağına televizorun qarşısına toplaşdı. Kameradan öz hisslərini gizlətməyə çalışan, deyib gülən izləyicilər əslində ürəklərində tam başqa bir şey fikirləşirdi. Yəqin onlar düşünürdülər ki, digər komanda efirdə o qədər də yaxşı təqdim olunmayacaq. Amma efirin şən keçməsini, iştirakçılarla aparıcının səmimi söhbətini və onların efirdə mahnı oxumasını görəndən sonra onları heç çəkiliş belə saxlaya bilmədi. Qəşəndə oxuyurlar da. Bunları tapışırız belə mənim ki, bunlar deyim ki, onlar oxulacaq. Çünki Samir orada deyim mənə. Həm də ki, yalandan demək ki, eyni münasibət göstərilir, ha. Onda biz bizim qruplarımızdan səviyyəsi bir qədərdir. Ya bizim hörmətimiz azıcısını yalnız olaraq. Mənə zəng edirsən, deyə, bu nəyə çıxmışsan? Sən bir növ hiç növ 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 Özünüz görürsünüz ki, video şillərə yer yoxdur, biz hərdən yer olacaq. Prosta burada aparıcıların və prodüserlərin hansı prodüser necə? Dayan bir dəqiqə, qoy mən sözümü danışım, mən səndən böyüyəm, mənə hörmət qoyulmur, onu mən danışmıyorum, nə çıxım gedim buradan. Danış. Burada aparıcıdan söhbət gedir və prodüserlərdən kim necə reaksiya bildirdi, kiminsə önəmli bir şey oldu ki, verilişində bunu istifadə eləsin, geniş necə bunu namə elədi, bütün verilişin Türk Vision-a görə həsr elədi, hə? Və ikinci biz getdiyimiz verilişdən söhbət gedir ki, onlar necə bizə münasibət bildirdi. Canan orada heç kim sözünü kəsə bilməsin, nə bu? Canan demir. Bu məlum məsələdir ki, demir. Bizə başqa gəlişəcək. Yoxdur da canlı yayın yoxdur demiş. Radio yazdır. Radio çıxardacaq istəmiyoruz, bax buysa. Məni yox, bizim qruptan. Sizin qrupu deyiləndir, çıxardacaq radio. Sizin probleminiz bilirsiniz kimdən olmalıdır, hə? Əgər sözünüzü belə önəmli bir şey sayırsınızsa. Gedin şəhriyara deyən, o da o cür yox, danışdınız, hə, burad. Başı, hə, sən də günah yox idi, belə. Digər işlərçilər də bizi baxır o villada, bir evdədirlər. Ən cüzdür səs, kim bilir? Mən belə başlayardım ki, ümumiyyətlə, əgər bunlar 10 nəfər də finalist isə, mənə bunların 10-u da yaxşıdır. Adımlayıb duracağım şəbir dair, mən burada bu gecə dönüb aynı yerə.
Evdə qalmaqal davam etdiyi zaman ATV-nin pavilyonunda Fərid Həsənov öz fanatları ilə fotosessiya keçirir. Bu mühit iştirakçıları günü gündən üzür. Stres, final şoya qalan sayılı günlər, uzun sürən məşqlər, problemlər vəziyyəti daha da gərginləşdirir. Yeni gün yenidən gərgin məşqlərlə başlayır. İfadan əlavə, onlar mütləq səhnə bacarıqlarını da nümayiş etdirməlidirlər. Vladan oxumağa da xoşuma gəlir. Necə deyərlər? Oxuma tərzi də, səsi də, hər şey yerindədir. Amma o biraz Azərbaycan dilində mənə elə gəlir ki, çətinliyi çəkdiyinə görə mənə elə gəlir ki, o Türk Vision'da bizi təmsil edə bilməz. Mən konkret ad çəkməyəcəm, sadəcə onu demək istəyirəm ki... Konkret ad çəkilikdə. Amma buna baxmayaram. Amma buna baxmayaraq mən fikirləşirəm ki, burada zəif iştirakçı yox. 100% yox. Hər şey danışırdınız. Nə danışırdım amma? Nə danışırdınız? Ay, əməli baş deməli yox. Ayıbdır. Layiq olmayan deməzdim. Digərlərinə nisbətən daha zəif iştirakçı mənim fikrimcə Vlada Axundovadır. Məncə, yəni Vlada ola bilər. Çünki nəyə görə? Yəni onun oxumağına qarşı bir heç nə demirəm. Yəni oxumağına görə demirəm. Yəni sadəcə o dil söhbəti var yəni. Bunlar birincisi bilmir format sözünün mənasını. İkincisi, mən onların rəqibi olmasaydım, format olmasaydım, burada olmazdım. Üçüncüsü də ki, mən xoşlamıram insanlar özlərini hamıdan ağıllı sayanda. Onlar nədir? Münsiflərdən yaxşı bilir. Niyə onda bu qədər iştirakçılardan onluğa məsmən düşdüm? Və sonda, bu iştirakçılar ki, məni burada rəqib saymır, onluğa görmür, mənim arxamca danışırlar. Saatlara vaxt itirirlər buna. Mən isə heç birini heç tanımıram. Final gecəsi üçün artıq demək olar ki, hər bir şey hazırdır. Sadəcə olaraq hal-hazırda bizim iştirakçılarımız son nüansları xırda işlərini həll etmək üçün ticarət mərkəzlərinin birinin önündədirlər və onlar həmin o xırda nüansları elə buradaca həll edəcək və daha sonra həmin iştirakçılar demək olar ki, final gecəsinə tam şəkildə, tam olaraq hazır olacaqlar. Və siz də mütləq və mütləq bizi izləyin ki, final gecəsinin möhtəşəmliyini bizimlə bir yerdə yaşayaq. Final konsertdə vaxt azalır. Məşqlərdən əlavə, finalçılarımız yaradacaqları obrazları da unutmurlar. Səhnə kostyumları hazırdır, sadəcə nəsə elə bil çatışmır. Bunu hər biri düşünür və daha mükəmməl görünmək naminə onlar öz üzərində işləməyə çalışırlar. Layihənin daimi izləyiciləri bilir ki, həll edici kastingdə Adil Baxışlı 10 finalçıların sırasında olmadı. Buna məyus olan iştirakçı aparıcının sağlaşmağını gözləmədən səhnəni tərk etdi. Hətta kadr arxası layihənin yaradıcı heyətinə hədə qorxu gəlirdi. Amma qismətdən qaçmaq olmaz. Müəyyən səbəblərdən 10 finalçıdan biri Nigar Hüseynova şounu tərk etmək qərarına gəldi və bu səbəbdən avtomatik olaraq münsiflərin qərarı ilə 11-ci yeri tutan və bu səbəbdən onluğa düşməyən Adil Baxışlı Nigarı əvəz edərək, nəhayət, onluğa daxil oldu. Bu barədə hər bir iştirakçının öz fikri var. Adil Baxışlı düzdür. Gələndə, ilk belə aramızda münaqişə baş verəndə
özlüyümdə fikirləşdim ki, niyə görə Noy bu seçildi, niyə görə Adil seçildi. Yəni elə bir fikirlər gəldi ki, kaş heç bu olmayardı, bu gəlməyərdi bura. İndi mənim üçün yəni ki, elə bir şey yoxdur, fərqi yoxdur. Seçilib-seçilib, onluğa düşüb. Lap yaxşı. Adil layiqdir. Amma Adildən də layiqli adamlar var idi. Məncə, Adil də yaxşı oxuyur. Adilin ümumiyyətlə maraqlı sevgi var. Amma Adildən güclülər var idi orada. Layiqli olsaydı, onluğa düşərdi. Nigar layiqli idi, düşdü. Amma təəssüflər ki, dərk edir müsəbiqəni. Amma əvəz üçün Adil biz deyil. Onlar sevinirdi ki, mən gəlməmişəm. Əslində, onluğa düşməyəndə onlar sevinirdi məlkə çoxu. Çoxu deyəndə bir mən nəzərimdə tutduğum insanlar bilirdim ki, onlar sevinirlər. Amma mən belə deyim ki, onları sevinməyinə ehtiyac qoymayacağım ki, onları Ən böyük mübahisə elə keçmiş Next qrupunun üzvləri Adil Baxışlı və Fərid Həsanov arasında baş verdi. Əsasən də mübahisə digər iştirakçılar qatılandan sonra. Bu qalmaqala səbəb məşq vaxtı Fərid Adilin müsabiqə mahnısını ifa etməsi oldu. Adil bunu eşidən kimi musiqini söndürüb iştirakçılara öz mahnısını ifa etməyə qadağə etdi. Nəticədə isə mübahisə savaşa çevrildi. Geyinimi salaram ki, birinci məndən ki, soru oxusa, musiqi istəyirəm ki, keyfiyyəti ölər, bilməm, nəsə, mən oxumalıyam onu birinci. Oxumaq, oxumaq, bağlı söhbəti. İstəmirəm. Mən oxuyuram zamanı. Söhbətlər, bağlı söhbəti. Mən oxuyuram. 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 Yumruq çırpana zəndəm, nə olur, uşaq sənə nəsən? Sən gözdə də, bəra. Nə olur, nə hərəkət? Qəqə, istəyirəm oxumaq, bax, sən... Şimdi gəlsin, ədişdə oxu, o deyirəm oxumaq. Sən mağını oxu, sən... Mağını deyirəm oxumaq. Mağını əndi deyirəm oxumaq, bıraq. Sözüm var mı? Ayki, otur. Mağını əndi deyirəm oxumaq. Yaxşı, ədi. Deyirəm oxumaq, bıraq. Oxumur da, oxumur. Mağını Ən çox olub, bizdə Kamranla olub bu evdə. Əgər biz çöldə olsaydıq, mən 100% onunla nə dost olmazdım, nə yoldaş olmazdım, nə də bizim aramızda, məsələn üçün, yoldaşlıq musiqi ilə bağlı heç bir şey ola bilməz. Yəni, burada sadəcə olaraq bir-birimizə dözürük. Adil pis oğlan deyil, yəni şəxsiyyət kimi. Sadəcə onun bəzi xüsusiyyətləri var ki, onun bəzi mənfi cəhətləri var ki, yəni tək mən deyirəm, yəni bütün iştirakçılarla arada bir görüşmə münaqişə olur. Yəni o demək deyir ki, o pis oğlandı və yaxud da nəsə yox. Yəni sadəcə hər bir insanın mənfi xüsusiyyəti var. Məncə onlar bir-birin rəqib hesab etmirlər. Bu ondan irəli gələ bilər ki, Kamran çox Adilə zarafat eləyir. Amma Adil zarafat götürə bilməyən bir şəxsdir. Yəni, o zarafat eləyə bilər, amma ona qarşı zarafatlar ola bilməz. Kamran da xoşuna gəlir onu özündən çıxartmaq. Və bizdə elə bir gün olmur ki, onlar ən azı bir-birinə sözlər atışmasınlar. Fərdlə biz qardaş kimi, bizim dalaşımızda, davamızda qardaş kimi olur. 5 dəqiqə ola bilər ki, küsək, sonra barışarıq. Yəni, bizdə ondan artıq bir şey ola bilməz. Bir evdə, bir məkanda, çox bir yerdə olanda, işdən başqa heç bir şey görməyəndə əsəblər dözmür, aramızda münaqişələr olur. Həmin vaxtı mən də biraz bəlkə, biraz çox əsəblərim gərgin idi. Onu yəni ki, yüngüldən qəbul edə bilərdim və yaxud dedim ki, alınmadı. Münaqişə yarandı. Danışarsın sonra. Sakitləş, danışarsın. Özümü... Sakitləş,
Niye çağırdın lan? Gözümü sesin vermiştin da. Ben ne çağırdım ben? Bunun için sahibim beğenseydim en kalması kalmayacağım bunu burada. Adil Bağışlı şovunun en kalmagallı iştirakçısı oldu. İlk günden bugüne kadar bir nefer bile kalmadı ki onunla mübahisesi düşmesin. Demiyorlar ki bütün mübahiseler boş yerden yaranır. Her bir hırda mesele kişi global probleme çevrilir. Maraqlıdır, buna sebep nedir? Hansı sebepten iştirakçılar ona, o ise iştirakçılara belə reaksiyə verir. Adil Baxışlı deməzdim ki, pis insandır. Sadəcə onun kaprizləri digərlər tərəfindən normal qarşılanmır. Adildə belə bir şey var ki, sözümü kəsir, deyir ki, qoyda sözümü deyim. Bu mənim xoşuma gəlmir və məncə hərdən yaşına yaraşmayan sözlər deyir. Bu onun sadəcə olaraq kontrol eləyə bilmədiyi kaprizlərdən irəli gəlir. Amma yenə deyim, o nə cür tez özündən çıxırsa, o cür də tez özünə qayıdır və olur adı Adil Baxışlı. Ola bilsin Adil biraz yəni çox emosional insandır və ola bilsin bu bir evdə qalırlar bu iştirakçılar və burada özünə yer tapa bilmir, bəlkə bunun o qədər enerjisi var ki, bilmir yəni hara yönətsin. Yəqin ondan irəli gəlir. Tez əsəbləşir o. O da ona mane olur bəlkə də. Amma o artıq öyrəşib. Özünü artıq bilir necə toplasın, hazırlasın özünü. Mən burada gələndən konfliktlə gəlmişəm. Çünki uşaqlar bilir ki, mən açıq sözləyəm. Sözü üzə deyirəm. Ola bilər bir ikisi mən sevmir. O normal bir şeydir. Yaxşını heç vaxt sevmirlər. Bu hər yerdə belədir. Hal-hazırda bizim iştirakçılar məşq eləyirlər və gördüyünüz kimi Adil, Kamran və Fəridlə bir yerdə məşq edir. O iştirakçılarla ki, daim konfliktdədir və o mahnını oxuyur ki, vaxtında elə həmin iştirakçılara mənim mahnımı oxumayın demişdi. Amma hal-hazırda elə Adil öz mahnısını elə həmin iştirakçılarla bir yerdə ifa eləyir. Gözlərdə axar sular süzülər, günəş səni soruşar. Keçək ən kaprizli iştirakçımız Nurəli Cavadova. Onun kaprizləri isə boş yerdən deyil idi. Öncə o öz mahnısının aranjmanından narazılığını bildirdi. Məmi ulduzlarla bəzədim. İlk dəfə görüşən... Bu problem aradan qalxandan sonra o səhnə quruluşundan giləyləndi. Daha sonra isə səhnə kostümundan. Və nəhayət, şovda artıq dəbə düşmüş narazıçılıq efirlə bağlı oldu. Gün keçir verilişində dəvət olunan Samirin qrupundan hər kəs mahnı ifa etdi. Hətta bəzi daha çeviklər iki mahnı ifa etdiyi zaman Nurəliyə vaxt çatmadı və ifa edə bilmədi. O isə səhərə qədər yatmayıb səs yazma studiyasında veriliş üçün xüsusi mahnı yazmışdı. Efirdən sonra həmin gecə yenə də səhərə qədər yatmayan Nurəli bu dəfə verilişdə baş verən haqsızlıq haqqında giləylənirdi. Və hər dəfə olduğu kimi bu dəfə də təşkilat qrupunu hədələyirdi ki, mən şounu tərk edirəm. Bunu Nurəli hər dəfə öz narazılığının sonunda bildirir. Amma hələ ki, bu şoudadır. Biraz kaprizləri çoxdur, o birisi iştirakçılara baxaraq. İstəyir ki, onunla məşğul olsunlar daha çox. Haradasə içində indi bir qıskancılıq var. Mən ümumiyyətlə evə gedmək istəyirdim, müsabiqəyə konkret. Öz evimə, evimizə. Hə, müsabiqədən tərk edin. Baxa gəlmək istəyirdim. Nurəli, indi bir dənə verilişdə mahnı oxumadın deyəsən, bizi şey eləmək istəyirdin. Şantaj! Nurəli sizi şantaj eləyir. Yox, ona gündə bir dənə tema lazımdır. Uşaq üçüncü şantajı mən eləyir. Yox, o şantaj deyil. Mən yenə dedim, şantaj eləsəydim, mən oşqa cür eləyir. Çoxdan çıxardım. Sözüm qısası. Neyse. Mən səhərə kimi mahnı oxumuşam. Zaps elətdirmişəm, mən onu oxumaq istəyirəm. Sən ancaq bıxşoya çıxmaq istəyirəm. Yox, yenə bıxşo, fərqi yoxdur. Mən çıxmalıyam, mahnımı oxumalıyam. Söhbət mahnından gedmir, mən əziyyət çəkmişəm. Niyə mikrofon götürüb sual vermirsən ki, niyə bu belə oxumalıdır, belə oxumalıdır, mən əziyyət çəkmişəm, mən oxumuram. Mən hardan bilim ki, veriliş qutarı. De da, gör. Bir aylıq veriliş olur, Nurəli, maksimum bir saatdir da bir veriliş. Ona bir saatdir, bir saat da olmadı, yarım saat biz orada oturmadık. Ona nəyə görə? Çünki gecikdir. Bu sənin əlindədir, məni başqa ya verilişə çıxardırsan, ya da mən müsabiqədən çıxıram.
Bütün münaqişələrə, savaşlara baxmayaraq, konsertə hazırlıq öz qaydası ilə gedir. Finalçılar hər gün həm studiyalarda, həm evdə mahnılarını ifa edirlər, rəqslərini məşq edirlər və səhnə quruluşunu hər xırda detallara qədər müzakirə edirlər. Zaman azalır, amma ideyalar günü-gündən çoxalır. Məşqlər get-gedə daha da gərginləşir və biz elə olur ki, yəni siyomkalara görə, eləcə də öz qrup rəhbərimizə görə, yəni elə olur ki, gecələrdə məşq eləyirik. Bütün şəraitlər yaradılıb elə evdə də ona görə demək olar ki, dincələ bilmirik. Çox gec yatırlar. Elə sözün əsl mənasında uşaqlar səhərə kimi məşq edirlər. Doğrudan da elədir, gecə məşqlər başlayır. Bilmirəm, bunların rejimi necədir? Yəni, hələ o rejimlə də səsləri işləyir, ifa edirlər. Onu qalqışlayıram uşaqlar. İş qrafiki indi də bizim üçün çox böyük problemdir, çünki mən həm də işləyirəm və işi müsəbbiqə ilə bir araya gətirməyə çalışıram. İştirakçılar bütün günü ələdiklərini. Mən bir necə saat ərzində eləyirəm. Vlada, haradasa ya işdə, ya evdə, mən elə fikirləşirəm ki, əgər sən gəlmisənsə bu işə, əgər sən gəlmisənsə hansısa bir müsabiqəyə, sən vaxtının 100% faizini sərf eləməlisən. Paltara gələndə hamı istəyirdi ki, mən açıq-saçıq libasında səhnəyə çıxım. Mən də razı olmadığımı bildirdim. Başa düşürəm səhnədir, amma biz müsəlman ölkədə yaşayırıq və bizim öz mentalitetimiz var. Hansına ki, biz hörmətlə yanaşmalıyıq. Vladanın geyim problemləri hələ ki var. Əslində, bu bizim problemlərimiz deyil, bu Vladan şəxsi problemlərdir. Çünki biz, şəxsən mən ona geyim eskizini çəkdim, göstərdim, dedim ki, mən bunu istəyirəm. Deməli idi ki, mən bunu istəyirəm geyimə, ya da bu çox qısadır, bu da uzunu istəyirəm, ya da bu çox uzundur, bir daha qısasını istəyirəm və s. və ya laxırə. Özü müəyyənləşdirib mənim yanıma gəlib, deməli idi ki, Eldar, mən məhz bunu istəyirəm, bunu istəyirəm, bunu istəyirəm və söz bitdi. Mən də buna uyğun, gözəl bir performans, gözəl bir mahnı, quruluşu, səhnə quruluşu qurardım. Gərgin iş rejiminə baxmayaraq, məşqlərlə bərabər iştirakçılarımız arada bir istirahətə də vaxt tapıb, deyib, gülüb, əylənirlər. Onların müəllimləri də yaxşı anlayırlar ki, bəzən istirahət lazımdır, hətta vacibdir. Amma hər bir istirahət zamanı istər-istəməz bütün söhbətlər gəlib işin üstünə çıxır. Давай, пока.
Finalçılarımız öz çıxışlarını hazırlaşdıqca layihənin yaradıcı heyəti konsert salonunda öz işlərini görürlər. Ssenari və dekorasiya üzərində müzakirələr, finalçıların səhnə quruluşu, yeni ideyalar, işıqlandırma məsələləri və digər vacib məsələlərin həll olunması. Bəzi çətin hərəkətləri isə elə ilk öncə öz üzərindən keçirirlər. Bir sözlə, qızğın iş rejimi gedir. Hər şeydə şounun yüksək səviyyədə keçməsi naminə. Başımın bəlası Nur Əli. Tələbkardır çox. Kaprizləri çox. Kim getsə üzlərəm, çünki özüm gəlmək istəyirəm. Çünki özü mənim stajım var. Çox enerjili bir iştirakçıdır. İştirakçılardan ən gecə yorulan Adildir. İştirakçılardan heç kəsi müğənni kimi tanımıram. Vladadan saatlarla söhbət aparmaq olar. İstedadı var. İstedaddan lazım olanda çox yaxşı istifadə edə bilir. Bu iştirakçı Kamrandır. Onun ifasını çox bəyənirəm. Təbii ki, özümdən savayı. Bu insanı görəndə eyni tam özüm yadıma düşür, 10 il bundan qalma. Talantlı bir insandır. Bütün günü hoppanır, düşür. Ne bilir ki, özür istəyirəm, bağlıca kletkaya bir meymur bayılmasam. Bizim ölkəmizi təmsil edəcək fərqli bir musiqi baxımından stil geçsin. Bu, Şəxriyarla Kamrandır. Aysel Azərbaycanda yeganə rock ifaçılardan biridir. Onun səsində belə metallıq var, güclü səsi var. Onun ümumiyyətcə gələcəyinə çox inanıram. Oğlanlardan Rauf Fərid. Bu insanla tanış olduğum üçün çox şadım. Ürəyi açıqdır, təmizdir. Böyük kiçik yeri biləndir. Oxumaq tərzi onun o içindəki o vahimə elə bir ki, başqa bir ruh girir onun içinə. Məhz onun ifasında bu tərzdə oxumaq mənə çatdı. Özümü çıxmaq şərti ilə ilk üçdür. Fərid, Kamran, Aysel. Onun xarizması mənim xoşuma gəldi. Tipaj olaraq belə maraqlı tipaj idi. Mən Şəhriyardan ifa gözləyirəm. Fəridi layiq görürəm, Kamranı layiq görürəm. Oxuma tərzi, həm səsi, həm fakturalarına görə ki, səhnəyə yaraşırlar. Birinci özümü görürəm, sonra onları görürəm. Çox çalışqan bir insandır. Səhnəyə meyillidir. O, işinə çox məsuliyyətli yanaşır. Bu çox xoşuma gəlir əslində bu uşaqda. Uşaq məndən 1-2 yaş böyükdür olsa. Bu Fəriddir. İfasından çox xoşum gəlir. Özünə məxsus bir ifa tərzi var. Stabil, həmişə yaxşı çıxış göstərə bilər. Bərk danışmaq, həm səs telləri yorulur və öz beyni yorulur. Yetəri qədər mən təmsil eləyə bilərəm. Real olaraq onlar layiq deyil getməyə. Gözəl səsi var. İşləməsə də o səs, o bilir o öz səsini necə idarə eləmək lazımdır. Artıq bişmiş bir ifaçıdır. Elə bir səs, məsələn, elə bir insandan. Bizim iştirakçılar bu günlər ərzində necə yaşadı, necə istirahat elədi və ümumiyyətlə necə məşq elədilər bunların hamısını izlədiniz. Və bununla yanaşı onlar, finalçılar final gecəsi üçün hazırlaşırlar və hazırlıqlar da istər rəqslər, istər səhnəciklər, istər musiqilər tərəfindən ən yüksək səviyyədə gedir. Hər bir iş məqsəd onun üçündür ki, final gecəsi ən yüksək səviyyədə təqdim olunsun və bu final gecəsini də siz Azad Azərbaycan televiziyasında bizim finalçılarla bir yerdə mütləq və mütləq izləyəcəksiniz. Bir şahidler özünü sanırım. Bir şahidler özünü sanırım.